Çoxluq bildirən hissəciklər. Artıq sən ad bildirən sözləri tanıyırsan. İndi daha bir qayda öyrənək. Alt bildirən sözlərin sonunda -lar, -lər hissəciyi artırıldıqda bu həmin varlığın birdən çox olduğunu bildirir. Bir ədəd. Çox kitab kitablar qələm qələmlər şagird şagirdlər ev evlər lar lər şəkilçilərini artırmaqla biz bilən əşyanın təkliyini və yaxud da çoxluğunu bilirik Çoxluq bildirən bu hissəcik lar, lər kimi yazılsa da bəzi sözlərdə fərqli tələffüz edilir. Qızlar, qızdar. Kuşlar yazı qaydası, tələffüz qaydası, quşdar. Çəmənlər. Çəmənnər